Abşeron Xızı Regional Gənclər və İdman İdarəsinin yeni təyin olunan rəisi vəzifəsindən azad olunub. Sferas xəbər verir ki, 2 ay əvvəl Abşeron Xızı Regional Gənclər və İdman İdarəsinin rəis təyin olunan Fuad Babayev vəzifəsindən uzaqlaşdırılıb. Onun yerinə hələ ki təyinat yoxdur. Qeyd edək ki, o uzun illər Gənclər və İdman Nazirliyində Gənclərlə İş Şöbəsinin müdür vəzifəsində çalışıb.